necə təhsil alsınlar ki, onlar da sizin kimi məzun ola desinlər. Mən oxuduğum universitetdən çox razıyam. Yəni, bir tələbəyə nə lazımdırsa, hər bir şey sunur. Yəni, əlimizin altında fərq eləmir. Biz işləyiriksə, biz ailəliyiksə, yəni təhsilimizi qırağa qoymamalıyıq. Əgər bizim hədəfimiz, bizim arzumuz varsa, o hədəfə arzuya doğru irəliləməliyik. Yəni, universitet seçimində bütün yəni, Azərbaycan fərqi yoxdur. Bütün universitet arzulayan bütün hər kəsə dəvət edirəm ki, Anadolu seçsinlər, Anadolu universitetini seçsinlər. Anadolu Üniversitesi'nin sloganı kimi, senin hayalın, senin geleceğin, senin üniversitesi. Bəli, bəli, bəli. Çok razıyam üniversitesindən. Sabah da inşallah törəndəyəm. Bu il inşallah mezun oluram. Sağ olun, mezun olan, olmak isteyen tələbələrin başına çok razıyam. Sizə de çok sağ olun. Bu təşkilatçılığınız için.